Son günlər koronavirus infeksiyasına yoluxmada yüksək göstəricilər qeyd alındığından qapalı məkanlar, o cümlədən ictimai yaşa obyektləri yüksək riskli yerlər hesab edilir. Bu baxımdan bütün ictimai yaşa müəssisələrində xidmət göstərilərkən və müştərilər tərəfindən xidmətlər alınarkən həm sahibkarlar tərəfindən, işçi heyət tərəfindən, həm də vətəndaşlarımız tərəfindən koronavirus pandemiyası dövründə qüvvədə olan tələblərə ciddi riayət edilməlidir. Hər bir ictimai yaşa müəssisəsinin qarşısında pandemiya dövründə hansı sayda müştəri qəbul ediləcəyi ilə bağlı məlumatları özündə əks etdirən lövhələr yerləşdirilməlidir. Pandemiya dövründə ictimai yaşa müəssisələrinə 2 dəfə daha az müştəri qəbul edilməlidir. Girişdə dezinfeksiya edici məhlullar yerləşdirilməlidir. İctimai yaşa müəssisələrinə tibbi maskada daxil olmalıdır. Tibbi maskası olmayan müştərilərə girişdə tibbi maskalar təmin edilməlidir. Obyekt daxilində 1 metr yarım, 2 metr insanlar arası məsafələr gözlənilməlidir. Masalar arası məsafə ən az 2 metr, eyni masa arxasındakı stollar arası məsafə 1 metr olmalıdır. Bu dövrlərdə dezinfeksiya işləri mütəmadi olaraq həyata keçirilməklə, ortaq istifadə olunan səthlərin də dezinfeksiyasına xüsusi diqqət yetirilməlidir.